Ser Azərbaycan şirkəti müasir istixana istehsalçısı olmaqla müxtəlif kənd təsərrüfatı maşın və qurğularının idxalını və montajını həyata keçirir. Şirkət müxtəlif növ müasir tipli şüşə, polietilen və polikarbon istixana sistemlərinin tikintisində təcrübəyə malik olmaqla yanaşı, eyni zamanda müasir istixanaların istifadəyə hazır şəkildə müştərilərə təhvil verilməsinə zəmanət verir. Şirkət Türkiyə, Hollandiya və İsrailin məşhur istixana, həmçinin kənd təsərrüfatı texnika və qurğularının istehsalçıları ilə çox yaxından əməkdaşlıq edir. Şirkət yüksək hazırlıq mütəxəssislərin yetişdirilməsində də təcrübəyə sahibdir. Məqsədimiz Azərbaycanda ərzaq təhlükəsizliyinin aradan qaldırılması üçün bu sahənin genişləndirilməsidir. Artıq biz Dağıstanda da böyük layihələrə girmişik. Kifayət qədər sahibkarlar üçün şərait yaradılıbdır. Biz bundan maksimum səviyyədə yararlanmağa çalışırıq. Buna görə də biz Respublikamızın başçısı, ölkə başçısı, cənab prezidentə öz təşəkkürümüzü bildiririk və maksimum səviyyədə bu sahədən, bu yaradılan imkandan yararlanmağa çalışırıq. 23-cü Beynəlxalq Qida və 11-ci Beynəlxalq Kənd Təsərrüfatı sərgiləri 3 gün davam edəcək. Sərgi çərçivəsində müxtəlif təqdimatlar və konferanslar da olacaq. Surğay Atakişiyev, Elşad Həsənli, Lalə Məmmədova, Xəbərlər.